Mən Karina Kərimyanam. Mən arayişgərəm. Yarı rus, yarı erməniyəm. Ağam, həmsərim İranlıdır. 2 dənə uşağım var, bir qız, bir oğlan. Yaşayıram Təbrizdə və işləyirəm Təbrizdə. Üst-üstə 15 ildən çox sabiqəm var, arayişgərlik. Hər cür zindiqanlıq da görmüşəm. Çətinlik də görmüşəm. Şad günlərim də olub, hər cürə də olub. Zindiqanlığımda çox işlər öyrəşmişəm. Amma hiss eləmişəm ki, o mənimki deyil. Uşaqlıqdan istəmişəm olum arayişgər. Amma hamı deyib ki, arayişgər qəşəng iş deyil. Mamam deyib ki, get hesabdarı oxu, danışqaha getmişəm. Hesabdarı oxumuşam, hesabdarı bankda. Bankda işləmişəm 3 il yarım. Amma hiss eləmişəm ki, bu mənim üçün deyil. Təzədən işdən çıxmışam, getmişəm arayişgəri öyrəşmişəm. Moskovda işləmişəm. Metro Novagireyevin yanında Salon Maria var idi. Sonra İrana gəlmişəm. İzdivac eləmişəm. Hər şey oldu sıfır. İranda mənim savadım keçmir, dil bilmirəm. Çətinlik başladı. Təzədən sıfırdan başladım. Yazıb oxumağı, farsı öyrəşməyi. Təzədən sıfırdan getdim arayişgəri öyrəşim. Çünki tərcüməsini gərək bilərdim ki, kim nə deyir, nə mənə istəyir, nəyi nə cür deyərlər, nə form tüklərin, modellərin kup vurmağı. Hər şeyi sıfırdan təzədən getdim, öyrəşdim. Savadım yavaş-yavaş getdi üstə. İndi həm yazıb oxumağı başarıram, həm farsını keçindirirəm, həm neçə ildir arayişgər işləmişəm burada. Üst-üstə mənim 15 ildən çox sabiqəm var arayişgəri işində. Arada uşaqlarım xırda idi, düzdür işləməmişəm. Ondan sonra yenə də istəmişəm öz qənnadımı açım. Sonra görmüşəm ki, yox, cür gəlmir. Ürəyim yatır fəqət arayişgəriyə. Yenə getmişəm, yenə təzələtmişəm, update-lərə getmişəm, workshoplara getmişəm ki, hər şey təzələşsin. Çətinlik çox görmüşəm. Amma heç istəmirəm o barədə danışım. Çətinlik hamıda var, düzdür. Amma zindiqanlığımdan razıyam. Hər şeyə adət elədim, hər şeyi öyrəşdim. İndi təqribən 28 ildir ki, İranda yaşayıram. Adət eləmişəm zindiqanlığa. Çox soruşurlar ki, bə nə cür qalırsan? Deyirəm də adət eləmişəm. İndi mənə xoş gəlir burada yaşamaq. Deyərlər, çətinlik hər adam üçündür, hamı üçündür, düzdür. O cür Rusun bir sözü var. Moskva не сразу строилась. Yəni Moskva o rahatlıqda, o tezlikdə düzəlməyibdi. Onu Kremlin o gözəl divarların, günbəzlərin zadın düzəldəncən çox vaxt keçib. İllər keçib, neçə yüz illər keçib. Amma olub. Mən də həmişə istəmişəm arzuma yetişim ki, qəşəng başarım işimi, qəşəng də öyrədim, arzuma yetişdim. Amma heç vaxt demərəm ki, bu mənə bəsdir, öyrəşməyimi. Həmişə istəyərəm gənə idamə verim. Adam nə qədər bilsə, gənə bilməyə yeri olur. Mən çox şey öyrədə bilərəm. Hər kim ki istəsə gəlsin mənim yanıma. 100% qəşəng öyrəşər. Arayişgərlik işin. Şinyon ola, seşuar ola, brushing modelləri, Yakub modelləri. Gəlsəz mənim yanıma, görəsiz, nə mənə başarıram, nə mənə də öyrədə bilərəm. Gəlin mənim yanıma, yaxından tanış olaq.